Yanvarın 22-si saat 17:00 olan məlumata əsasən şimal-qərb küləyi Bakıda və Abşeron yarımadasında saniyədə 28 metrədək güclənir. Milli Hidrometeorologiya Xidmətindən referansası verilən məlumata görə Neft Daşları stansiyasının məlumatına əsasən dənizdə dalğanın hündürlüyü 3,7 metrdir. Qusar, Qəbələ, Altağac, Sarıbaş, Quba, Kiçik Çay, Şahdağ, Qırız, Gədəbəy, Daşkəsən, Göygöl, Yardımlı, Lerik, Qobustan, Şamaxıda qar yağıb. Ağdam, Görənboy, Zərdab, Naftalan, Hacıqabul, Şəmkir, Zaqatala, Göyçay, Lənkəran, Yevlax, Şəki, Kürdəmir, Naxçıvan, Şahbuz, Culfa, Astara, Balakən, Ağstafa, Oğuz, Mingəçevir, İsmayıllı, Tərtər, Sabirabad, Beyləqan, Pirallahıda yağış yağıb. Bakıda və Abşeron yarımadasında və bölgələrdə yanvarın 23-də də hava şəraitinin arabir yağıntılı olacağı, bəzi yerlərdə sulu qar, qar yağacağı, ayrı-ayrı yerlərdə intensivləşəcəyi gözlənilir. Ölkə ərazisində müşahidə olunan qeyri-sabit, küləkli və yağıntılı hava şəraiti yanvarın 24-ü gündüzə dək davam edəcək.